Good morning, children. Good morning, teacher. All are present. Okay, children, very good. Now I have some questions to you and I want you to answer them. My first question is, who was legendary hero of Middle Ages in Great Britain who fought against Normans? And I have a little help for you. He dressed a green dress. I know that you have watched his cartoons. Who was that legendary hero? Can you answer? Miles, please. Robin Hood. Yes, you are right. And here is his photo, Robin Hood. And my second question is about Safavid state. Who can answer? Who was the founder of Safavid dynasty? Who founded this state? Can you answer? Ömer? No, it's not right answer. Who else? Sarah? Shah Ismail Khatai. Very good, Sarah. And here is his photo, Shah Ismail Khatai. And my third question is about Turkey. I want you to answer, who was the founder of modern Turkey after Osmanlı Empire? And who was the founder of the ideology of Turkism? And you know, it's very important for all the Turkish world, the ideology of Turkism. Who was that great political leader? Can you answer? Who was that political leader? Ömer, please. Mustafa Kemal Atatürk. Very good, Ömer. And here is his photo. And my fourth and the most important question is about our native land, about Azerbaijan. And now, children, who can answer? Who reestablished the state traditions of the Azerbaijan Republic and who declared our independence to the four parts of the world? Can you answer? Who was that political leader, our national leader? Who was that man? Heydər Əliyev. Okay, very good, children. Our topic is about Heydər Əliyev and his role in the development of the Azerbaijan country. Now I want you to watch a little video about him. Please pay attention. Turkey
Həmişə tap etmişəm. Bugün də tap edirəm ki, mən Azərbaycanlıyam. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı? Könül candan. Azərbaycan. I think you saw how impressive video was it. And now, I'll divide you into 4 groups and give exercises. Here are some colors about your groups, and I want you to select your colors. Please, Haber, select your color. Which one? Blue, very good. And Maleke, your color? Red. Now, Ulvana, your group color? Okay, and green for you. Now, I'll show you your exercises on the board also, and please open opposite side of that colors, and you'll see here exercises, and what is about this exercise. And there are all exercises here, and please pay attention your group names, and I'll give your group cards. Group development. Where is group development? Your group. Please take your name cards. Group flower. Where is? Please take your name. Group freedom. And group state. Now, children, while doing your exercises, you listen to the song Küçələrə su səkmişəm Bay Rəşid Beytutov. And I want you to know that it was our national leader's favorite songs. Please pay attention to your exercises and pay attention to the watch. You have only 4 or 5 minutes. And begin. Altyazı
Okay, very good. And I think all of you are ready. And let's begin our exercises. Marika, please, I want to begin with you. And please read what about your exercise? Translate these texts, underline the verbs in the present. Heydər Əliyev 10 may tarixində anadan olduğu üçün hər il o gün gül bayramı kimi qeyd edilir. As Heydər Əliyev was born on May 10, this day is celebrated as Flower Day every year. Okay. Bu artıq bir ənənəyə çevrilmişdir. Bu artıq bir ənənəyə çevrilmişdir. This has already become tradition. This has already become a tradition. Okay, I say. Ölkənin hər yerində insanlar küçəyə çıxır. Onlar şəhərin mərkəzində gül formalarına tamaşa edir. İnsanlar bundan zevk alırlar. In all parts of the country, people go to the center, look at clover and enjoy them. Okay, Ömer. Hər hesabsızlıqla bu günü gözləyirik. Every year we wait for this day Impatiently. And your other exercise? Go to, look at, is celebrated with. Is celebrated. The verbs in the present tense. Okay, very good. All right. And Havel, your exercise. Please read more about it. Translate this text and underline the numerals. Heydər Əliyevin hakimiyyəti dövründə böyük işlər görülmüşdür. During Heydər Əliyev's governance, a lot of work was done. Okay, then. O fikirləşdi ki, tez zamanda inkişaf etmək üçün neftdən faydalanmaq lazımdır. He thought that using oil would be useful for rapid development. Then, Nergis. Beləliklə 1994-cü il 20 sentyabr tarixində əsrin müqaviləsi sazişini 8 əmri dövlətlə bağladı. Son September 20 in 1994 he signed the contract of century with 8 biggest countries. Of century, not century, but century. Okay, Sarah. Müqavilə ölkəyə çoxlu gəlir gətirdi. This contract brought a lot of benefits to the country. And the numerals. Shanghai, please, the numerals. 20, 1994, 8. 20, 1994, and 8. Okay, Ulvana, your exercise. Translate this text and underline verbs in the past. Mətni tərcümə edin və keçmiş zamanda olan sözlərin altından xətt çəkin. Azərbaycanın dahi oğlu Heydər Əliyev həyatını Azərbaycanın inkişafına sərf etmişdir. Azərbaycan's son Heydər Əliyev devoted his life to the development of Azerbaijan. Laman. O, Azərbaycanın iqtisadiyyatını dirçətmiş, tikinti və abadlıq işləri aparmış, yeni iş yerləri açmışdır. The economy of Azerbaijan to life leaded, reconstruct and renovated works, opened new workplaces. Maybe. Vəfa. Ümumi lider xarici ölkələrlə sıx əlaqələr qurmuş, Azərbaycanın mədəniyyətə xüsusi diqqət ayırmışdır. National leader cooperated with foreign countries, paid attention to education and art. Not paid, but paid. Okay, then your Leader. devoted and leaded. Mine is Opened, opened and cooperated. Okay, and now Jamila, your exercise. Translate this text and underline the names of foreign countries. Foreign countries. Necət, please read your Heydər Əliyev sahibə təhsil almaq üçün Azərbaycanın tələbələrə şərait yaradırdı. Heydər Əliyev created conditions to the students for study abroad. Created conditions. It's very good expression, I think. And Jamila. Tələbələrin çoxu Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Fransa, İtaliya və Rusiyada təhsil alırdılar. Most of the students study in Great Britain, in USA, in France, in Italy and in Russia. In Russia. Then Anna. Xarici təhsilini bitirdikdən sonra onlar işə təmin olunurdu. After graduating from the university, they provide with work. After what? After Work. After graduating. After graduating from the Graduating. university. Okay. Güzel. Great Britain, USA, France. The names of foreign countries. Okay. Seyfettin. Italy and Russia. Italy and Russia.
Okay, now children, I'll put marks to the groups and I'll also put marks for your cooperative work. And I think all of you were very cooperative, working very cooperatively. But I think that the group state was a little cooperatively than you. And they had an expression creating conditions. I liked it very much, and I want to put state here, 5 for state, and it has a little star near it, and 5 to all other groups too. Now children, I have some questions to you. You see it on the board in Azerbaijani, but I'll ask it from you in English. What are the services does Heydər Əliyev have in the development of the Azerbaijan Republic? Who can answer? What are the services? Lama? İnsan Sekonda, Bakı Tbilisi Ceyhan. O Bakı Tbilisi Ceyhan sazişini imzaladı. Əla, Günay. He opened a lot of accommodation for the homeless. Can you translate? O sizlər üçün çoxlu yaşayış yerləri tikdirmişlər. Okay, very good. Then who can answer? Shanghai. He created SOS child videos. Can you translate? Tərcümə edin. Uşaq SOS kəndini yarattı. SOS uşaq kəndini yarattı. And my second question. Why did Heydər Əliyev send a lot of students to the foreign countries? Niyə görə Heydər Əliyev çoxlu tələbələri xaricdə oxumağa göndərirdi? Ayşən? Because he thought that Azerbaijan needs educated cadres. Can you translate? Çünki o tələbələrin kadrları alır. Azərbaycanın təhsilli kadrlara ehtiyacı olduğunu düşünürdü. Bəli, qənaət bir cavabdır da. And my third question, why are a lot of foreign languages taught in our schools? Who can answer? Cəmilə, please. Because Azerbaijan integrates to their world and keeps relationships with foreign countries. So the young must know a lot of foreign languages. Okay. And my fourth question is about our modern president. Who was a new president after Heydər Əliyev? Who can answer? Who was a new president? Nəcəf? İlham Əliyev became a new president. İlham Əliyev became a new president. Very good, children. And now here is a little video, and I want you to listen it very attentively. After watching this video, we'll discuss it in Azerbaijani. Please pay attention on the board and listen attentively. 3 years ago, this very week, the Supreme Council in Azerbaijan declared independence from the Soviet Union. The entire Soviet state was crumbling, and the former republic, from Estonia to Tajikistan and so on, became independent countries. Azerbaijan had quite a rocky start, really, because there was a war with neighbouring Armenia over the disputed Nagorno-Karabakh region. It cost an estimated 30,000 lives, and the two countries are still, at least in theory, at war right now. But oil and gas lines have pumped huge flows of money into Azerbaijan and its capital city, Baku, has even won the right to host next year's Eurovision Song Contest because, of course, they won last year's Eurovision Song Contest. So to mark this 20th anniversary of the independence of many republics, but this republic in particular, I travelled to Baku this week to meet with the president, İlham Əliyev. Mr. President, it's a great joy to be with you here in Baku. We're coming to the 20th anniversary of the disintegration of the Soviet Union. What has been the main change or changes in the 20 years as
as far as Azerbaijan is concerned? How is life different here after the Soviet era? You can see changes everywhere. It's maybe easier to say where we do not have change. The most important change is that now our nation is free and independent. Our nation has a great history, culture, traditions, but we were deprived from independence for centuries. We were part of other countries, empires, and the biggest asset what we have is our independence. So now we are free. Our future is in our hands, in the hands of Azerbaijani people. Another important change I would like to underline is that now Azerbaijan is a country with a democratic system and with market economy. We're coming right back. Deməli uşaqlar, biz bu videonu ingiliscə izlədik və indi mən istəyirəm ki, biz bu videonun müzakirəsini Azərbaycanca aparaq və bu bizim bir növ qiymətləndirmə tapşırığımızdır və bizim əsas məqsədimiz dinlədiyi dialoqun nə haqqında olduğunu başa düşürmü? Kim nə başa düşdü bu mətndən, bu dialoqdan kim nə başa düşdü? Ləman? Spiker bildirir ki, 21-ci əsrdə çox inkişaf etmiş ölkə olsa da, Azərbaycan zirvədə olduğu üçün mən ora səyahət edib, prezidentdən sahib alacaq. Maraqlıdır. Sonra Amir. İlham Əliyev söyləyir ki, Azərbaycanın gələcəyi xalqımızın özəlləridir. Xəbər. Prezidentimiz bildirir ki, Azərbaycan azad ölkədir. Sara. Prezidentimiz paytaxt şəhərin Bakı olduğunu bildirir. Nərgiz. Xəzər dənizində neft və qaz yataqları haqqında məlumat verir. Əla. Vəfa. Spiker Ermənistanda Azərbaycan arasında olan Dağlıq Qarabağ münaqişəsini toxunur və hələ də müharibə şəraiti olduğunu bildirir. Bəli, düzgündür. Buyur Aysel. Spiker Azərbaycanda keçirilir Eurovision musiqi yarışmasını xatırlayır. Hə, uşaqlar, bu dialoq Eurovision keçirilməmişdən əvvəlki dövrdə olduğu üçün hələ ona görə keçiriləcək yarış haqqında söhbət gedir. Düzdür, Aysel, çox yaxşı diqqət eləmişsən ora. Nəcəf? İlham Əliyev bildirir ki, Azərbaycan demokratik ölkədir və burada bazar iqtisadiyyatı var. Əla. Cəmilə? Aparıcı prezidentə sual verir ki, dövlətdə hansı dəyişikliklər var, saya bilərsinizmi? Prezidentimiz isə qısa və lakonik olaraq cavab verir ki, dəyişilməyənləri saysaq daha asan olar. Və mənə lazım olan ən əsaslı mühakimə məhz Cəmilənin bildirəcəyi mühakimə idi. And now, children, I'll put marks to the individuals in your groups. In that group, Ləman and Vəfa answered my question, and group development. Yes, Ləman and Vəfa. Then group freedom. Who answered my questions? Günay, Xəbər, Sara and Nərgiz. I'll write your names. Günay, Xəbər, Nərgiz and Sara. And group state, who answered? Cəmilə and Nəcəf. Okay. Nəcəf. And the group flower. Who answered my questions? Amir and Aysel. And Aysel. You can see our leader. Group freedom is our leader in this part of our lesson. Azadlıq qrupunu təbrik edirik. Bu mərhələnin qalibi həmin qrupumuz oldu. Amma hələ sona çox var. Biz bilə bilmərik hal-hazırda kim olacaq qalib. Qiymətləndirməmizi apardıq. And now, children, you know that Azerbaijan is now very developed country, and can you answer me, what international events have taken places in Azerbaijan in those days? Hansı beynəlxalq tədbirlər keçirilib Azərbaycanda? Who can answer? Amir? European Games.
European Games, very good. Gözəl. Marathon flights, very good. Əkbər. Eurovision Song Contest. Eurovision Song Contest. I say Formula 1. Formula 1. What other international events can you say? And you see we have found 4 of them, but the one has stayed. Who can answer? Nergis? Islamic Solidarity Games. Yes. Islamic Solidarity Games. İslam həmrəylik oyunları hansı ki bu yaxınlarda Azərbaycanda keçiriləcək. And now children, I have a creative work for you. Now it will be related with our region Qubadlı, and I want you to imagine that Qubadlı region has been released nowadays and now we're here. Mən istəyirəm ki, siz düşünəsiniz ki, Qubadlı rayonu artıq işğaldan azad olunub və biz hal-hazırda oradayıq. And now I'll give you invitation cards. You'll make an invitation for giving to our President İlham Əliyev. Siz dəvətnamə hazırlayacaqsınız prezidentimizə vermək üçün. Bu bir yaradıcı tətbiq etmədir. And I'll give you some photos, historical places of Qubadlı region and some invitation cards. Here are our invitation cards. Please take your invitation cards. This is for you, and for you. Here are the historical places of Qubadlı region. I want you to see it on the board. Hacıbədəl Bridge in the Dəmirçilər village, then Tomb in the Dəmirçilər village, Laləzar Bridge in the Alıquluşağı village, and the statue ramp. And I'll give you these photos. Here are the photos of that historical places, and you'll make an invitation card. Hacıbədəl Bridge. However, please take it for you. It's a group work, not for you, for all of the members of the group. Laləzar Bridge for you. The statue of Ram and Tomb in the Dəmirçilər village. Please make a speech about this invitation card and write your names to the cards. Please begin and pay attention to your invitations. You'll speak it. Please begin. Uşaqlar, yaradıcı olmağa çalışın, çünki bu yaradıcı tətbiq etməlidir. Yaradıcı fikirlər gözləyirəm sizdən.
I'm ready. Very good. Now we'll present our invitation cards and I ask you to present it in English, then in Azərbaycani. İstəyirəm ki, siz bu dəvətnaməni necə təqdim edəcəyinizi həm İngiliscə, həm də Azərbaycanca bildirəsiniz ki, biz hamımız tam şəkildə başa düşək haqqındadır. Ülbani, please begin your invitation. I could not make an invitation, but I had an offer. Mr. President, there is a statue of Ram. I offer to take the statue to the History Museum. I think you will appreciate my offer. Mən burada mən dəvətnamə hazırlayamadığım üçün Cənab Prezidentimizə bir təklif irəli sürdüm. Mən istəyirəm ki, biz Qoç heykəlini Azərbaycan Tarixi Muzeyinə daşıyaq. Ki, orada daha çox qorunsun. Onlar yaradıcıdır. Məlikə. Mr. İlham Əliyev, Lale sandwich is very big and not suitable for use nowadays. We want to make it and its surrounding as a historical reservation. We think you will accept our invitation for taking part at opening. Mən burada demək istəyirəm ki, Qubadlının gülşəsi olan, simgəsi olan Laləzar körpüsü bu gün üçün işlətmək üçün çox yararsızdır və çox zəifdir. Biz düşünürük ki, biz istəyirik ki, buranı düzəldək və tarixi qoruğa çevirək. Bu qoruğun da açılışında Cənab İlham Əliyev də bizimlə olsun. Maraqlıdır, Məlikə, çox sağ ol. Xəbər. Mr. İlham Əliyev, Qubadlı Bridge is one of the historical monuments of Qubadlı region. I want to make its surrounding as a resting place for tourists. 20% of its income will be given to the families of Qubadlı martyrs. Please come and be with us at the opening ceremony. Hacıbədər körpüsü Qubadlının tarixi abidələrindən biridir. Mən istəyirəm ki, onun ətrafında turistlər üçün istirahət mərkəzi salınsın və buradan əldə olunan gəlirin 20%-ni Qubadlı şəhid ailələrinə verilsin. Mən prezidenti dəvət edirəm və istəyirəm ki, açılış mərasimində bizimlə birlikdə olsun. Əla xəbər, çox sağ ol. And your presentation, Anar? Mr. İlham Əliyev, Tom in dancer has the audition. I want to repair it. It can be a good place for marriage. I invite you to the first witness of our marriage musician. Mən burada demək istəyirəm ki, Cənab Prezident, dancer türbəsi çox qədimdəndir. Bu türbəni nicah evi kimi işlədək və bağlaşa olan iş nicah siz şahid kimi dəvətlisiniz. Maraqlıdır, Ana, çox sağ ol. And I think your creativity was very good. Çox yaradıcıydınız uşaqlar. Mən gözləmirdim belə qısa zamanda siz bu qədər yaradıcı tətbiq etmə eləyəsiniz. And for presenting your presentations, I'll put 5 for all the groups. Təqdim etmə bacarığına görə mən bütün qrupa 5 qiyməti verirəm. Və layihənin orijinallığı. Layihənin orijinallığı olaraq uşaqlar, mən istəyirəm ki, siz özünüz hər qrup ayrı-ayrılıqda bildirsin, görüm. Hansı qrupun fikrini daha çox bəyəndiniz? Hansı qrupun fikri sizin üçün daha maraqlı idi və daha yaradıcı gəldi? Məlikə? Freedom. Azadlıq qrupunun fikri sənin üçün daha önəmli, daha yaradıcı oldu. Ülvanə? Azadlıq qrupunun orada bəzi nüanslara toxunuldu ki, bəli, bugün üçün çox aktual məsələdir bu mövzular. Çox bəyəndim mən də. Və burada 2 qrup qalıbsa, mən istəyirəm ki, hər 2 qrupu qalib seçim. Çünki Anarın da ideyası çox maraqlı idi ki, o bu türbəni nigah evinə çevirmək və prezidenti orada keçiriləcək nigaha şahid kimi dəvət eləmək istəyir. Mənə elə gəlir ki, 7-ci sinif şagirdinin belə yaradıcı fikirdə olmağı çox maraqlı idi. Çox sağ olun. Və hər 2 qrupa layihənin orijinallığına görə 5 qiyməti verirəm. And 4 to the other groups. And cooperativity, əməkdaşlıq. I think all of you were cooperative working. And I'll put 5 to the all of you. Now children, who can recall a poem about Heydər Əliyev? Kim Heydər Əliyev haqqında bir şeir deyər? It may be in English or in Azərbaycani. I know it's very difficult to find a poem in English about Heydər Əliyev, but you can recall it in Azərbaycani too. Who can answer? Malika, are you ready? Okay, begin.
Gəlişinlə qurtulubdur bu vətən. Sən oldun bu xalqa ümid və güvən. Sən oldun dar gündə köməyə yetən, ulu bir sərkərdə, ulu bir öndər. Ucaltdı hər yerdə bayrağımızı, yazdı tarixlərə ad sanımızı, tanıtdı dünyaya varlığımızı, ulu bir sərkərdə, ulu bir öndər. Hara baxırsansa nişanələri, özündən sonraki abidələri, bizləri tərk etmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndər. Heydər adı dastanlara çevrildi, onun qüdrətini yer üzü bildi, Allah onu yurdumuza yetirdi, ulu bir sərkərdə, ulu bir öndər. Okay, very good, Malika. Çok sağ ol. And now, children, I want you to know that Heydər Əliyev was not only a great political leader, but a friend of his nation. He had very various jokes. He joked with his nation too. Və mən istəyirəm biləsiniz ki, Heydər Əliyev nəinki əla bir siyasi rəhbər, o eləcə də xalqının dostuydu. Onun çox maraqlı, fərqli zarafatları var idi. And now we have a little video about this, and I want you to watch this video. Please pay attention. Küçelere susamışam, küçelere susamışam, yar gelende toz olmasın, yar gelende toz olmasın. Ele gelsin, ele gelsin, ele gelsin, ele gelsin. Aramızda söz olmasın, aramızda söz olmasın. Sözümün önündeki bir konuda şeyden korktum ama bir istesen çay çekmek. Azerbaycan, Azerbaycan. Gençlerim, buna bizim malzemelerden şeref oldu. Sabırında duruyor. Kim o gelmeye halim oldu? Siz orada dediğiniz şey kurban demeden ben burada. Siz onu sizin yansıdınız. Ama ergen ne olur da görüşürüz. You see that how impressive person, how irreplaceable person he was, and I think he will live in our hearts with our nation forever. Now, children, I'll put final marks to you. Final qiymətləndirməni və bütün qiymətləndirməmizdən çıxan nəticəni açıqlamaq istəyirəm. Group development 5, 4, 4, 5, 5. Please sum it. Xəbər, how much? Hesabla balıdır. 5, ikinci 5'dir. 4. 21. And Anar, please sum the group freedom.
25. And we'll find a finalist for about our lesson. And group spade, Ülbana, please sum. 24. Then Malika, please you. 21. And I think that you see our leader. The leader of our lesson was Group Freedom. Azadlıq qrupu bizim bugünkü dərsimizin qalibidir və mən istəmirəm ki, azadlıq yalnızca bizim dərsimizdə lider olsun. Qoy elə azadlıq həmişə bizim liderimiz olsun. Həmişə azad olaq, müstəqil olaq, həmrəy olaq. And children, so Group Freedom was our leader. I want to thank all of you, to all groups, and I'll give you this for your activity. And Group Freedom, Group Development, please take your sample. And Group Flower, you? Okay. And Group Freedom. Thank you very much for helping me to organize this lesson. And it was very pleasant to make a lesson with you. Thank you very much.